Daxili İşlər Nazirliyi meyxanaçı Cavid Babaşovun saxlanılmasına münasibət bildirib. Sumqayıt şəhər sakini Cavid Babaşov narkotik vasitələrin satışı ilə məşğul olmaqda şübhəli bilindiyi üçün 15 may 2021 tarixində Sumqayıt şəhər polis idarəsi əməkdaşları tərəfindən saxlanılıb. Qeyd edilib ki, meyxanaçının üzərinə baxış keçirilən zaman 206 qram narkotik vasitə, heroin və elektron tərəzi aşkar edilib. Cavid Babaşova Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə ittiham elan edilib və o, təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunaraq barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda həmin şəxs barəsində istintaq araşdırmaları sona çatıb və iş baxılması üçün məhkəməyə göndərilib. Targovu adlanan ərazidə iki gənc oğlan bir xanımın boynundan boyunbağını dartıb qaçdılar. Mən də arxasınca qaçdım. Əlbəyaxı oldum. O biri oğlan da yaxınlaşıb ağzımdan təpik vurdu. TV24 xəbər verir ki, bu sözləri müğənni Rüfət Axundov Art Telekanalında yayınlanan onun sirri proqramında qonaq olan zaman deyib. Tələbəlik illərində başına gələn xoşagəlməz hadisədən danışan ifaçı ayağından bıçaqlandığını deyib. Əlbəyaxı oldum. O biri oğlan da yaxınlaşıb ağzımdan təpik vurdu. Ayaq nahiyəmə də nəsə dəydi. İti alətlə ayağıma vurmuşdu. Fikir vermədim. Bir müddət sonra hiss etdim ki, ayağım taqətdən düşdü. Baxdım ki, ayağımdan qan axır. Ayağımda indiyədək izi qalıb.